Bugün adlardan danışırıq. Böyük adların kiçildilməsini əleyhinə, məsələn, Məhəmmədə Məmiş deməyim. Bu heç etik bir şey deyil. Məcbur eləyirdi ki, mən nəvəmin adını xiyar qoyacam. Qız uşağı çoxalanda yetər, bəsdir, kifayət. Ən dəhşətlisi qız qayıtdı. İndi biz tərlanı gülmürük, amma kimsə uşağına tovuz quşu qoysa güləcəyik. Tovuz quşu yaxşıdır. Xoruz qoysa. Məsələn, mənə də orik deyirdilər bir ara. Sənə mənə bax gör, məndən elik olarmı? Yəni o ik mənə axı yaraşmır. 6 hərfli adı olan insanlar daha çox uğurlu insanlardır. Hansı nəyə əsasən, hansı istinad var? Yəni birinci sübut öz adı gedib dəyişdirir. Sovet vaxtı qoyulan o traktoru filanı, kombaynı. Onu bildi. Onun adı pisdir axı. Ad ad deyil. Yusif Peyğəmbərin filmi yayılandan sonra Yusif adı çox, yəni həm Türkiyədə, həm Azərbaycanda dəhşət artdı. Amma axırda Yoska ilə qurtardılar. Nəvələrinə İsrail ilə ki, birinin adı Vaşin olsun, birinin adı Quton. Vaşinqton sözünü iki yerə bölüb. Heç olmasa o adından utanmırsan?